Salam. İşləyir, işləyir, narahat. Salam, axşamınız xeyir. Axşamınız xeyir olsun. Adınız? Hüseynova İradə. İradə xanım, kimi axtarırsınız? Hüseynova Yasəmən Məlik qızı. Yasəmənin şəklini verin ekrana. Budur Yasəmən. Bəli. Feyziyeva Yasəmən Məlik qızı. Bəli. Nə üçün axtarırsınız? 9 il bundan qabaq biz gəldik Bakıya, yoldaşım uşaqlarla işləməyə gəldik. Gəldik burada, o yoldaşım uşaqlar getdilər işləməyə, mən evdə qalırdım. Bizdə rayonda bir qız var, burada Bakıda qalırdı. Onun qaynı gəldi, dedi ki, xala, o etihan evdə oturmuşsan, bir uşaq var, verək onu saxlayıqla, dayəlik. Dedim, hə, nə olar ki, oturmuşam verginə. Elə oldu, gətirdi bir qız, bir oğlan verdi mənə saxlamağa. Onlar 2 il saxladım. Bunu nə müqabilində, pul müqabilində saxlayırdı? Aha, dedi ki, verəcəm, vermədi, pul da vermirdi. Aha. Saxladım o. Və sən pul vermirsə bu qadın, nə yaxşı olan uşaq? Baxdım, gördüm ki, ərsiz qadındır, işləmir, eləmir. Dedi, imkanım yoxdur da. Sənin imkanın var idi. Bircə dəqiqə, yox, elə götürdüm, saxladım. Aha. 2 il saxladım, 2 ildən sonra da yenə də, sizlə bağışlayın, yenə də bir uşağı oldu. Uşağı olandan sonra dedi ki, beləntiyyət xala, bu uşağı verim saxlayınan. Dedim, mən 3 dən uşağı necə saxlayım? Aha. Onda böyükləri götür, balaca nini saxlayaram. Bu uşaqların atası var idi? Yox, atasından boşanmışdı. Aha, atadan boşanmışdı. Boşanmışdı. Aha. Verdi oşum, gətirdim, saxladım. Böyükləri verdim, balacağı saxladım. Saxlayandan sonra təzə-təzə olardı bir dəfə, iki dəfə, üç dəfə, 5 manat, 10 manat belə uşağa verirdi. Gətirib verən kimi, gəlmə, çıxdı, getdi. Bu uşağa gəlmədi yanına. Bu 2 uşağı götürdü. Uşağı verdim o 2 dənəni. 2-ni və sonradan balaca bir uşaq. Balaca bir uşaq dünyaya gəldi, bayıldı. Gətirdi, verdi onu mənə, dedi ki, xala, saxla gələn. Dedim, hə, nəyə? Dedi ki, bir muapur verəcəm sənə. Dedim ki, istəmirəm pulu yadır, onu da nəyə? Saxlayaram, ebi yoxdur. Saxladım o uşağı. Demək, bu uşağı gətdi, verdi mənə, getdi. Gedəndən sonra, bu demək olar hayındasa bir 15 gün, 20 gün gəlmədi uşağın dalıyıca. Dedim ki, nədə ki, nömrəsinə zəng çatmır, bu haradadır. Oşum, elə oldu, bir dəfə gəldi, hələ belə gəldi özü. Boş gəldi, dedim, bəs niyə uşağa yemək pampirəs alıb gətirməmsən də, gör, neçə gündə atdın, getdin. Dedim, imkanım yoxdur. Verginən onu da, aparım ya uşaq evinə verim, ya atım bir yerə də. Siz vermədiniz. Vermədim mən. Yaxşı eləmişsiniz. Allah haqqı verməmişəm, toba. Halal. Vermədim. Mən onu bir zülümdən saxlamışam, xoş qədəm xanım. Mən evlə ailəm evə gəlirdi. Evdə mən çörək pulu tapırdım. Dügü vermesil pişirirdim, koyurdum uşağı böyümün qabağına, o uşağın yemeğimi alırdım mən. Halal olsun. Mən onu elə zülümlə, mən indiki günlə kimi, mən yoldaşım pensiya alır, mən addilin olsun bir 10 matıq, 20 matıq, o ürəkin istədiyini alıram. Xanım, mən uşağı gördüm, indi özümü efirə çıxartmıram, uşağın üzümü vermirəm. İnanın mənə, atalı, analı uşaqlar var. Heç biri o şəkildə baxılmayıb, bəlkə də bir çoxları. Siz o uşağı görəsiniz, necə səliqəli, necə tərbiyəli. Valla, mən sizə alqışlayıram. Sağ ol, Allah tüm məqnun olsun, çox sağ ol. Uşağını qoyub gedir, valla halal olsun. Öz uşağını qoyur, atır, baxmır. Amma sən o bir insan, bir uşağı ki, o cür baxmırsan, həqiqətən də halal olsun. Elnurə xanım, tövbə, çox əziyyətlə mən onu döyükütmüşəm. Uşağı bu 9 ildə gəlmədi. 9 ildə elə bir 4 ildən sonra mən getdim ki, mən sənətini axtardım, Türkiyəyə getmişdi. Axtardım ki, mən metrikasını çıxartdırım da. Bu şəkilini verin, bu dəqiqə Türkiyə mənə baxır. Məktəb vaxtına mən bunu çıxardım. Bircə dəqiqə, Sərfiyyə. O biri şəkilini ver ki, Türkiyədə də tanınsın da, yəni. Türkiyədən baxırlar, ona görə. Qəşək, şək. Feyziyeva Yasəmən Məlik qızı. İndi bu 4 nəfər mənə artıq müraciət eləyib, milyonlarla pulu yeyilən kişilər, bəzi türk kişiləri, bu mehriban yola çıxdı. Yox, yox, bunu hələ mən indi verdim, indi eşdim Türkiyəyə gedib, ona görə verdim. Nə bildim, bu da gəldi. Türkiyədə hansı şəhərə getmişdi? Valla, bilmirəm hansı şəhərə xoş qədəm xanım getməyi.
Ancak ki gelende dedi ki Türkiye'deydim. Uzun bir iliydi geldi. Ne işleyirmiş Türkiye'de? Vallahi bilmirəm. Demedi hiç ne işlemeyin. Ne işlemeye getirmiştim. Bu Yasemin'in dedesi, nenesi, bacısı, yok, kardeşi. Yok, elə bir hamısından uzaqlaşıb bu kadın. Bu uzaqlaşıb? Bu, hə, bilmirəm. 9 bacıydı o dedi. Hamısından uzaqlaşıb. Qardan olub? Hansı rayondan idi? Bilmirəm. Şirvandan, Əlbayramlıdan. Şirvandan, hansı bəli. Kənd? Hansı... Vallahi kəndim bilmirəm hansı Şirvandan. Kənd. Şirvandan. Deməli Feyziyeva, Yasemin Məlik kızı. Aha. 9 ildə deməli bu 4 il sonra gəldi və sonra yenə yox ara bir gəlirdi, gedirdi bir ay, 2 ay görkənmirdi. Uşağı niyə qaytarmırdı? Bilmirəm, hə? Niyə qaytarmırdınız uşağı? Yox, uşağı əzəldən saxladım. Yox, o qədər sığındı. Başa düşdüm. Bir bu ana gəlib. Ata bilmədim uşağı mən. Həm də ki siz də indi bağışlayın məni. Dedilər ki, dəfələrlə həlq vermədim də. Nəsə arada çox şeylər oldu, vermədim də. Saxladım. Qala bilmədim. Uşağı necə istədi ki, ver uşağımı. Tələb elədi uşağımı. Bir dəfə nə tər istədi? Mən ona dedim ki, Yasemin xanım, nə olar, uşağın metrikasını bir də, sənətin birinə. Getdim özüm Əlbayramlıda çıxartdırdım sənəti. Dedim, sənətin bir, məktəbinə mənim o göndərim də. Uşaq da oxuyur. Bu deyək, o deyək, dəftərləri var. Gətirib götürsəm, hamısı 5. Hamısı 5-dir. Nə tər oxuyur? Elə bir müəllim dedi ki, Bərat uşağım mən hazırlığa gedir, nəvəm. Dedi ki, müəllim dedi ki, Ninə, qoy gəlsin, otursun, uşaq öyrənsin də. Doğrusu apardım, qoydum, uşaq ondan öyrənirdi, müəllimdən dərs götürdü. Siz uşağın valideyni deyilsiniz. Onun sənətlərini... Vermədi də mənə sənətlərin. İndi qulaq as, sən indi burada gəldin, nağıl danışdıq, hamımız inandıq. Deyirsən ki, uşağa yaxşı baxmışsan, əyib yox, ona da inandıq. Dedin ki, iki dənə uşağına 2 il baxdım, bəli. Mənə pul vermədi, yox, sonra getdi, birini də doğdu, təzədən gətirdi. Hə, Allah haqqı. Onu verdi, o iki böyük uşağı verdim, balacağı. Hə, verdim, balacağı saxladı. O nə tər ola bilər ki, mən bunu iki dənə böyüyünə baxdım, mənə pul vermədi, təzədən o təzəsini doğdu, gətirdi, mən ona baxdım. İndi elə şey ola. İndi bir şey var da, indi ortada, Allah haqqı. Ay, qız bəstidə, bəstidə, bəstidə. Fiziya xanım, Allah haqqı. Gəlib buna, gəlib buna da çeynə qoymayın da. Mayağını bax burada. Mən bax burada şəhərdə də saxlamışam. Belə tanış olan adamlar məsələn zəng də eləyə bilərlər. Rayonumdan gəlginə maraqlan yinə. Ay xanım, deyirsən ki, iki dənə uşağına kir baxdın, pul vermədi mənə. Sonra getdi, birini də təzədən qucağına aldı, gətirdi. Böyüklər dedim ki, heç olmasa bu böyüklərə apar, onda baxaram buna. Neynəsin, balacı idi də, körpədi də, dedim aparar, aparar, atar ora bura da, mən ona görə vermədim. Mən də ayırsın edim. Allah haqqı. Bəs bunun, o iki uşağının taleyi nə oldu? Bir də, bir söz dediniz siz, dediniz ki, bu uşağı Ramil bəyin sualına cavab olaraq dediniz ki, bu uşağa yazığım gəldi, vermədim də sevmişəm, daha verə bilmirəm. O bir uşaqlara da 2 il baxmışdınız. Nə yaxşı o 2 il baxdığınız uşaqları verə bildiniz. Amma bu birini verə bilmədiniz. Yox, onları da vermirdim doğrusu. Oğlan bizim sözə baxmırdı, biraz böyümüşdü. Qızı saxlamaq istəyirdim, ancaq qorxdum. Qız uşaq olduğuna görə qorxdum saxlamağa. 13 yaşı var idi mən anasına verəndə. Bir şey soruşa bilərəm sizdən. Bəli. Uşaqların atasını tanıyırsınız? Yox, valla tanımıram. O da Əlbayramlıdan da tanımıram. Yox, o uşaqların üçü də bir... Yox, ikisi o qızla oğlan birinci həyat yoldaşındandır. Bəli. İkinci bəs kimdən? Bilmirəm. O iki uşaq... Şəxsi doğum şəhadətnaməsində kimin adı yazılır? Elə bir doğum kağızına mən elə bir aşağı... Getdim özüm Əlbayramlıya onun metrikasını çıxartmağa. Getdim, uşaq dedi ki, ayaq yoluna getmək istəyirəm, ana, mən apar ayaq yoluna, apardım o aşağı. Mən aparım, yuxarı çıxınca, iki adı vardı, bir Ayşəm, bir Yasemin. Uşağı keçirmişdi öz familiyasına, ata Elnur adına, Elnur adında bir kişinə. Hə, o əsl atası deyil, elə bir o adamın adına keçirtdi, ata Elnurun adı, ana elə bir öz familiyasına keçirtdi. Mən gəldim, dedim ki, uşağı özüm saxlamışam da, mən onu öz adıma keçirdirmək istəyirdim. Bizim Xəbər Show saytı var, bizim də informasiya dəstəkçimizdir, Ayseli'm, mənim gözəlim, topuşum Ayseli, buradan salamlayıram. Vallahi Aysel, bu Yasemin şəklini bir yerləşdir görək, ay Aysel. Xəbər Show'da biz izləyə bilərsiniz. Hə?
Ayser, hə, valla düz deyirsən. Ayser, burada ağzımdan söz çıxır, bir də baxıram xəbər şouda Ayser yazıb. İnformasiya dəstəkçimizdir, təşəkkür edim ona. İndi bu il axtarırsan da bu Yasəməni. Axtarıram ona görə ki, sənətin istəyirəm. Ağrınız nədir? Mənim iradə. İradə xanım, bütün hər şeyləri doğru danışırsınız. Allah haqqı. Danışmadım. Ay, İradə xanım. O üçüncü uşaq saxlayırsa, o qız da oğlan. Oğlan. İndi oğlandır, o da uşaqlar. İradə xanım, bir sual verim sizə. Deyirsiniz ki, bayaqları o iki uşağa baxdım, mənə pul vermirdi, çünki işləmirdi. İşləmirdi, sonra niyə öz uşaqlarına baxmırdı, siz baxırdınız? İşləmirdi də, nə edirəsiz, baxmadı, köməklik eləmədi, verdim də. Neyinim, mən də üçdən uşağı necə saxlayam? Uşağı saxlayan da qınya, köməkin olsun. Sağ olun, Allah razı olsun. Bir dəqiqə qulaq at, elə deyin ki. Çoxdur burada, qaranlıq məqamlar. Heç nə yoxdur, tova heç nə yoxdur burada. Bax, olduğu qədər tanış adamlar da var. Belə bax, danışa da bilərəm hər şeyi, deyə də bilərəm, apara bilərəm də o adamların yanına. Mənim bir dənə... Ancaq bir onu bilirəm ki, bir uşağın Elnur adında bir adam var idi, övladı olmurdu. Ona elə bir o bayıl xəstəxanasında azad oldu, gəldi bizə. Gəldi, həmin Elnur gəldi, dedi ki, mən uşaq istəyirəm, uşağım olmur. Gəldi, elə oldu, dedik ki, belənçi gəldi, azad olub. Mən doğrusu dedim ki, apara bilmirsənsə, saxlaya bilmirsən, apar uşaq evinə də. Ta mən saxlaya bilmərəm. Dedi, xala, saxlaya bilərsən, dedim, yox. Saxlaya bilmərəm, apar qoy günə uşaq evinə. Allah haqqı, hə, tövbə. Ondan sonra elə oldu həmin o Elnur ki, gəldi. Elnur gələndən sonra getdi bunu ilə, ailəsi yadı, hamısı gəldi, anası yadı. Getdilər Şirvana. Getdilər Şirvanda o Elnurla girdilər zaksa, uşağı keçirtdi adına. Keçirtdi adına. Bir aydan, bilmirəm, ay yarımdan sonra getdilər, boşandılar, uşaq qaldı o adamda. İndi mən bugün gəlmişəm bura, mən bugün maraqlandım. Deyirlər ki, həmin o Elnur... Bir dəqiqə, hə, Elnur uşağı götürübdür, uşağı neyiniyib? Elnur uşağı evlatlığa götürdü özünə. Aha. Valla, o mən o yadımdadır ki... İradə xanım, siz mənə şey danışdığınız kimi danışın, xayiş. Birindən elə bir, mən o yadımdadır ki, o Elnura verdiyindən 500 manat pul aldı. Aha. O Elnura verdi. Hə, o da ki... Açığın mən hər şeyin olduğunu deyirəm. Ondakı mənə dedi ki, uşağı gəl götürək, gedək bazara, uşağa paltar alaq. Mən bu saxladığımı. Getdik bazara, getdik tova, bir dənə əqqabı aldı ona, vur tut, o da tay dəyişik. Düz də öyrədə əqqabından razım verir. Aldı, götürdük, çıxdıq, gəldik. Gəldi, ondan sonra çıxdı, getdik işə. Şaradır. Bu iş kafedə işləyirdi də. Çıxdı, getdik işə. Ondan sonra da ki, dedim, ay gözlü, tabi bu uşağa əməli başda baxırsan, bax, baxmırsa, bir də beni baxma, tabi mən özüm götürüm də, öhdəmə. Mən ona dedim ki, gəl dinən gedək polisə, kağız al bir də mənə ki, mən həqiqətən də bu uşağı vermişəm bu adama saxlamağa. Səhər o uşağın başına bir hadisə gəlsə, axı mən öldüm də əməli başda. Dedi ki, yox, qorxuram. Saxlayırsan, saxla, saxlamırsan, ver bura, mən bilərəm neyiniyəcəm. Ondan sonra da bir dəfə gəldi mənim yanıma, dedi ki, belənsi gəz, kafediyəm, gələrsən ora. Dedim, niyə? Dedi, uşağı da götürüb gələrsən. Getdim. Özə iki mərtəbə idi kafedə. Gördüm ki, bu uşağı aldı qucağına, aşağı lərdivan idi. Bu da diyanıb belə mərcərdir. Uşağı bu, atır tutur. Dedim ki, nə qayrısan, niyə el eləyirsən? Dedi ki, dedim, niyə, nə səbəbə? Baxdım, gördüm ki, atasına oxşuyur, ona görə ürəyim gəlmədi. Bax, həmin kafeyini də görkədərəm. Məsələn, hansı kafeyə getdim, hansı kafeydə oldu bu hadisə. O üçün, eləncək, götdüm uşağı, götdüm, çıxdım, gəldim. Dedim, öldürər, eləyər. Götürdüm uşağı, çıxdım, gəldim. İndi sən bu Yasəməni axtarırsan ki, uşağı... Axtarım, sənətim versin mənə. Sənədim versin, kimsən? Yəni, vermək fikrin yox. Yox, yox, mən onu verə bilmərəm. Niyə verə bilməsin? Mən onu versəm, hələ buradan övmək, mən salamat gedib çıxmaram. Nə danışan, Arxan? Tövbə, tövbə deyirəm, öldürərəm. Mən onsuz nəfəs alam verəm. Nə danışan, Arxan? Mən dörd uşağım ayına dursun, bir deyə bu bayına dursun. Yəni, uşaqlarınız da istəyir bu? Hamısı istəyir. Yoldaşım gəlincə, onun gözləri doldu ki, uşağı gətir ki, Yox, ağlama, bu da anadır, bəlkə başına bir iş gəlib, bəlkə nə indi
Bu indi Yasemin'in şəklini veririk. Feyziyeva Yasemin Məlik kızı, atası anası varsa, tanıdıkları, bacıları, qohu, məğraba varsa, xayiş edirəm 050-501-0147 nömrəli telefona yazsınlar. İndi xoş gedim xanım, mən ama... onu... Məsələn, çıxdım da efirə onun uşağın məsələn ki, tapım sənətin versin. O da vaxtı ilə çıxa bilərdi ki, mən uşağımı axtarıram. Mən nömrələrin uşaqlarıma da vermişəm onun nömrəsini. Özümdə də saxlayırdım ki, deyirdim ki, lazım olanda zəng elə də. Məsəl üçün, mən bilim ki, hə, uşaq... İndi bəlkə başına bir iş gəlib, indi çıxıb uşağını götürəcək. Hansı sənəd istəyirsiniz? Deyin bir dənə. Doğum haqqında... Nə sənədi də? Mitirka. O deyirsiniz anasındadır da, düzdür mü? Anasındadır da deyirsiniz. Bəli, özüm getdim 4 yaşımda. Başa düşdüm, başa düşdüm. Əgər onun doğum haqqında şəhadətnaməsi varsa, bu qeydiyyat şöbəsində var. Aydın. Buna verməzlər axı Ramil müəllim. Mənə o verməzlər axı başına dönüm. O uşaq səndə neynir? O qanuni nümayənə deyil axı. Çox uluyur. Cəmaat uşağı səndə neynir? Ay, o cəmaat sahib çoxu, sahib çoxu. Biz deyək, olmadı da. Aydın alır, verirəm sənə. Bu əlindən almayı da. Mənimlək istəyirdi. Ay xanım, bir dəqiqə dayan. Onun əlindən o uşağı alıbdır. O ananın əlindən almayı və ana gətirib qovun yana da. Bu qanunun dediklərinin çoxuna inanmıram. Siz inandınızsa öz işinizdir. Mən inanıram bu qadına. Tövbə. O uşaq üçün nəyisə verəcək bir planı yoxdur. Bir bax bu qadının üzünə. Yox, dedi ki, işləmirdi. Bax, Xəyalə xanım çox gözəl sual verdi. İşləmirdi, mən onu evdə məcbur eləyə bilərdim. Yox, yəni evdə oturan qadın özü baxır. Demək, hələ də insanlıq var da, Zülfiyyə xanım. Yox, məsələn, mən siz nə edirmək istəyirəm? Ay xanım, insanlıq yolunda saxlayıb da. Hər bir halda ana saxlayıb da uşaq. Mən İradə xanıma inanıram. İradə xanım nə pisliyə eləyib ki, uşağa sahib çıxıb da. Ana uşağını atıb, ondan əvvəl də ki, uşağına sahib çıxmayıb, qoyub bunun yanında. Uşağını istəsə, arxasınca gələrdi, qoyduğu yeri bilirdi, kimin yanında olduğunu bilirdi. Sizin bu dedikləriniz var, ha? Yox, yox, mən inanmıram. Çünki sizin dediklərinizin beşindən adam üçünə inanmaq istəmir. Nə qədər ki, deyir bir dəfə dediniz, bildik, iki dəfə dediniz, şübhələndik, and içdiniz, inanma. Uca artıq neçəniz dəfər ki, and içirsiniz. Nə qədər ki, bu xanım tapılıb, onun fikirlərini bilməyincə, bu siz dedikləriniz mənim üçün xəyaldır. Mən çox istəyirəm tamaşaçılarımız. Uşaq olur, amifə bağda. Feyziyeva Yasemin Məlik qızı ilə bağlı xəbəri olanlardan xahiş edirik. Bizimlə əlaqə saxlasınlar. Bəlkə onu da tanıyır qoşulsun, məni də tanıyır İradə xanım çıxıb uşağın doğma anası Yasemin axtarır. 9 il əvvəl dünyaya gətirib, sənə hansı halda gətirmişdi uşağı, onu danışdı, mənə başqa şeylər danışırdı. Uşağı elə bir kafedə işləyirdi, gəldi bizə, uşaqları məndi idi. Gəldi, siz də bağışlayın, gəldi, dedi ki, xala beləntisi gəl, həkimə getmək istəyirəm. Dedim, niyə? Dedi ki, beləntisi gəl. Gəldim bunu... Hamilə qadın idi də, dedi, mən məsələn, həkimə getmək istəyirəm, açıqlamaq istəmirəm də. Aha, danış, danış. Hamama saldım, çimdim, onu maşını skoru çağırdım, getdi bayla. Bayıl xəstəxanasında azad oldu. Səhərisi günü bir də gördüm, uşaq bir dənə salafanda, göy salafanda, bir dənə uşağın başında marla. Uşaq ət-ət-çabala göy klokun içində qolunda budu gətirdi. Dedim, bəs hanı uşaq, dedi, bu daha. Mən də bir padroqam var idi, Rəna təzə rəhmətə getdi şəkərdən. Doğrusu, ona zəng elədim, gəldi, saldıq, çimizdirdik, elədik, getdik, pal-paltar aldıq, getdik, uşağı giyindirdim, yatızırdım. Bu da uşağı qoydu, çıxdı, getdi, o gedən oldu. Bəliyirlər, verirlər. Allah haqqı, bax, ət-çabala gətirmişdir uşağı. Yox, yox, yox. Xanım, bir şey də soruşum, İradə xanım. Bəliyirlər, verirlər. Bu qadınla yəqin ki, siz... Bir neçə dəfə təmasda olmuşsunuz da, bir 4-5 dəfə, 10 dəfə nə? Yox, o 2 dənə uşağı mənə olanla bəri. Başa düşdüm, mən məyyən müddə təmasda. Elə belə soruşuram, xanımın vərdişləri, pis vərdişləri yox idi? Dəyənir, bəlkə nəsə çəkirdi, istifadə edirdi. Hə? Mikrofon. Bəli. Hə, çünki onun bir şəkilini görsətdiniz. Bəli. Yəni, bəlkə cəzə çəkmək müəssisəsində? Valla, mənə dedilər ki, zəng elədilər burdan Bakıdan, o burada qaldığım patrugalarım zəng elədi ki, İradə, Ramazan anasını tutublar. O qadındır? Bəli. Yox, yox, o yox, arxadakı qadındır. Bəli, bəli. Aydındır. Bu sonraki şəkildə, axırında şəkildə. Əgər Yasemənin, Feyziyeva Yasemin Məlik qızını tanıyanlar varsa,
ailəsi, yaxınları izləyirlərsə bizimlə əlaqə saxlasınlar. 9 il əvvəl uşağı atıb üstünə getdiyi, bax pulunu verəcəyim dediyi dayə İradə xanım studiyamızdadır. Amma uşağı vermək istəmir, ha Yasəmən sənə. Sənəd istəyir. Əkiz uşaqlar da var idi. Xahiş edirəm, doğru danışsa. Mənə belə danışmasa. Mikrofon. Mikrofon. Mən olduğunu deyirəm, öz ağzından çıxdığı. 9 uşaq satıb demişdin. Olur, 9 yox. Neçə? 9-u bilmirəm, onu biləmiyor özə dedi ki, bir əkiz, ondan başqa da iki də tək də, bir Elnura verdi, bir mənə verdi, bir dənə də güəsinə ki, bu vaxtında güə uşağı satanda tutublar. Yetdi, bir. Tutublar. O axırında uşağı da dedi, tutublar. Mən onu dedilər ki, uşaq satanda tutulub. Yetdi uşaq. Bəli. Yetdi uşaq. Ay Allah, bu qadın diqqətlə şəkilə baxın, Yasəmən. Xatırlayanlar, bilənlər, görənlər 050-501-01-47-yə zəng edin.